Salam qızlar, çox sadə, çox primitiv, çox tez toxunan bir şey göstərəcəm, amma çox da qəşəng görsənən. Rəng seçimi ola bilər, kiminsə xoşuna gəlməz. Oradakı opsionuna kimin zövqünədir, o cürə rəng seçəcək. Deməli, bu çox sadə gülü, toxumağını göstərirəm və onun ətrafında toxunan kvadrat da göstərəcəm necə toxuyuruq. Ətrafındakı kvadratın böyüklüyünü neçə sıra toxuyacaqsınızsa özünüz toxuyur, keyfiniz istəyən boyda toxuya bilərsiniz. Mən bunu niyə belə eləmişəm? Artıq birləşdirmişəm. Kstati, bu tip birləşdirmə metodunun videosu mənim YouTube kanalımda artıq var. Həmin videonun linkini bu videonun aşağısında yerləşdirəcəm. Əgər maraqlıdırsa keçib baxarsınız. Belə kvadratları necə birləşdirirsiniz bu cürə. Deməli, mənim fikrim yay adyalı toxumaqdır və fikrim də odur ki, tez toxunsun. Çünki paralellə 1000 dənə şey toxuyuram. Belə qəliz bir şey toxumağa düzün desəm tənbəllik deyirəm. Həm vaxt cəhətdən də çatdırmıram. Ona görə ən yaxşısı belə bir şey fikirləşdim. Deməli, bu kvadratları toxudum. Deməli, bu gül və ətrafındakı boz kvadratın özünü də böyük elədim, sahəsi çox olsun. Sonra bunlardan mən 9 dənə elədim və birləşdirdim. Elə bir ki 3 eninə, 3 uzununa oldu. Bu elə özü də bir kvadrat oldu. İndi nümunə toxuyacağım. İndi baxın, növbəti kvadratlarımı, deməli bu boz rəng məndə fon rəngidir. Bundandır. Bu məndə stabil gedəcək bütün adyal boyu. Amma güllər və bu çərçivələr məndə bir rəng olacaq və bu indi toxuyacağımı da tünd göy rəngi seçmişəm. Bundan sonra ümumiyyətlə bu adyalda tünd rənglər istifadə olunacaq. Tünd yaşıl, tünd nə bilim nəsə belə toxuyub hazırlayacağım yığıb. Sonra bu böyük əmələ gəlmiş kvadratları da öz aralarında birləşdirəcəm həmin bu metodla və olacaq bizim, mənim adyalım. Yəni bunun məntiqi budur. Kvadratın ölçüsünü daha da böyük, daha kiçik eləyə bilərsiniz. Bu birləşdiriləndən sonra mən 9 dənəlik eləmişəm də 3-ün 3-ə, 3 kvadrat enə, 3 kvadrat uzuna. Siz eləyə bilərsiniz. Əlbəttə ki, məktəb geometriyasından yadımızdadır ki, kvadratın tərəfləri eyni olmalıdır. Eyni olmaya da bilər əslində. 4 bucaq əsas məsələ birləşdirmə texnikası bu eyni olacaqdır da. Sadəcə yanaşı düzüb birləşdirəcəksiniz. Yenə də deyirəm, həmin birləşdirmə texnikasının tutorial videosunu qoyacağım sizə. Gəlin, başlayaq toxumağa. Çünki burada artıq danışmağa bir ehtiyac yoxdur. Çox tez toxunan bir şeydir. Elə gəlin, burada başlayaq. Deməli, bir dənə yaxaq. Baxın, belə ilk zəncirimi yaradıram. Sapımı belə tuturam, ucunu fırladıram. Bunu fərqli metodlarla eləyirlər qızlar. Siz də keyfiniz istəyən kimi eləyə bilərsiniz. Deməli, buradan 4 dənə zəncir toxuyuram. Həmişə yadınızda saxlayın ki, milçənin üstündə olan ilməni saymırıq. Ən azından mən saymıram. Deməli, getdik. 1, 2, 3, 4. 4 dənə zəncir toxudum. İndi gətirirəm bunun ən birinci zəncirin içindən belə keçirəm. Sap götürüb bu zəncirin içindən çıxardıram qabağa. İndi bu 2 dənə ilmən var. Sol ilməni sağ ilmənin içindən keçirdirəm. Belə biz burada zəncir halqası yaratdıq və bağladıq. İndi bunun içinə həmin bu ləkəklərimizi toxuyacaq. Birinci sırada 2 sıradan ibarətdir bu əslində. Birinci sırada başlayırıq. Baxın, burada indi bağlamaq üçün bir oldu. Bir dənə də zəncir toxuyuram və heç bir sap almadan keçirəm bu zəncir halqasının içinə, ortasına. Sap alıram, çıxardıram qabağa. Sap alıram, bu ikisini birlikdə toxuyuram. Və elə buradacana marker yerləşdirək. Sapın rəngi biraz tünddə ola bilər, görmürsünüz? Oy. O bandı getdi. Bu bizim birinci atması sütunumuzun başında olan marker. Bu bizim sıramızın əvvəli və sonu. Sonra deməli bizə bura neçə dənə ləkək var? Burada 8 dənə. 8 dənə sütun lazımdır. Atması sütun toxumalıyıq. Birini toxumuşuq, indi gedək.
Bu 2. Sonra 3. Boş eləyin, geniş eləyin bu matması sütunları. Bu 4. Bu 5. Bu 6. Bu 7. Bu da 8. Və deməli, marker hardadır? Həmin marker olan yerə keçirəm belə və sürüşdürmə ilməsi ilə bağlayıram. Sap çıxardıram. Sonra bu sapı sol ilməni sağ ilmənin içindən keçirdirəm. Məsələn, bu mənim birinci sıramın sonu. Birinci sırada 8 dənə atması sütun toxuduq. Kstati, həmin bu gülün mərkəzidir. Bu gülün mərkəzini çox vaxtı sarı rəng eləyirlər. Gülün ləçəklərinin isə başqa rəng eləyirlər. Belə bir şey də eləyə bilərsiniz. Mən hamısını bütöv eləyirəm, çünki tənbəllik. Deməli, niyə? Hər sıra dəyişəndə, baxın, burada heç sırada, arxada mən hələ ucuları gizlətməmişəm. Buna baxın. Bunlar nə qədər çox rəng dəyişirsinizsə, baxın, bu gizlədəcəyiniz saplarda daha çox olacaqdır. Ona görə mən özümə əlavə iş açmamaq üçün mümkün qədər azaldıram. Az rəng istifadə edirəm. Da, keçək. Bu gülə popcorn gül deyirlər. Bunu necə eləyirik? 1, 2, 3 dənə zəncir toxuduq. Bu bizim bir dənə bir atmalı üstünümüz kimi hesablanacaq. İndi sap alıram. Gəlirəm həmin bu markerin durduğu yerə yenə girirəm. Və burada bu markeri artıq çıxarda da bilərəm. Bundan sonra bizə lazım olmayacaq. Deməli, sap alıb çıxardıram ön tərəfə. 3 dənə ilməm var milçənin üstündə. 2-2 toxuyuram. Birini aldım. İkisini bir toxudum. İkisi qaldı. Və sap alırım. İkisini toxuyuram. Bitdi. Deməli, 2 dənə sütunumuz var. İndi bura cəmilikdə 5 dənə, 4 dənə ya da 5 dənə sütun eləmək olar. Mən 5 dənə toxuyuram. Eyni yerə. Sap alıram. Eyni, baxın, bu yerə gedirəm yenə. Deməli, bu olacaq mənim 3-cü sütunum. Baxın, bu başdakı 3 dənə zənciri də sütunu kimi saydıq. Ona görə 3 dənə sayıram. Bu olacaq 4. Və 5. Və burada neyləyirik? Deməli, buradan biraz çıxardırıq ilməni. İndi burada sıranın başlığı idi deyə 3 zəncirlə başlamışdıq. 1, 2, 3. 3-cü yuxarıdakı zəncirin içinə keçirəm belə. Sonra bu ilməni həmin buradan keçirdirəm yenə. Biraz gəlir olur, nə mən içməm. Buranı çox dartmayın. 1, 2. 2 zəncir hər ləçəyin arasında məsafə qoyuruq. İndi nə edirik? Gedirik növbəti ləçəyimizi toxumağa. Sap alıram. Gedirəm növbəti. Hər sütun ki toxuduq. Hər sütunun başında belə bir hörük var. Görüm, bu buradaydı mı? Bura baxın, o tünd sapla ola bilər görsənməsin. Amma baxın, bu hörüklər var. Burada da bu hər atması sütunun başında bir dənə 8 dənə sütun toxuduq. Bax, 8 dənə bu hörüklərdən var hamısının başında. Onların içinə belə keçirik. Hər bir hörüyün içinə 5 dənə bir atmalı sütun toxuyub popcorn ləçəyimizi, bu ləçəyimizi düzəldirik. Getdik. Növbəti burada bu hörüyün içinə və başlayıram. Bu bir sütun. Yine həmin yerə gedirəm. Bu ikinci sütun. 3 4 Bu da 5. Bunu çəkirəm. Milçəni çıxardıram. İndi bura baxırıq. Deməli, ən birinci sütunun başındakı hörüyün içinə keçirəm. Baxın, bu hörüyün. Bunlara şərt olaraq hörük deyirəm. Keçdim. İndi buradakı bu
ilməni həmin o yerdən keçirtməliyəm, çıxartmalıyam. Çox dartmırsınız bunu, yaxşı, çox qısaltmayın. Okay. Oldu. 1, 2 və gedirik növbəti ilmənin içinə, bu aşağıdakı sütunun başına növbəti popkornumuzu toxuyuruq. Deməli, 8 dənə bu popkorn ləçəkdən olmalıdır bizdə. İndi pauzanı basacağım. Bu çiçəklərimizin, ləçəklərimizi toxuyaq. Ən son ləçəkdə yenə göstərəcəm sıranı necə bağlayırıq. Tak, bu oldu 4 dənə. Bir dənə bunu da göstərim, bir də. Yeni bir şey yoxdur amma yenə də. Okey. Deməli, bu sütunun başından da 1, 2. Okey. Burada pauzanı basıram. 8-ci ləçəkdə görüşərik. Da qızlar, deməli 8 dənə ləçək toxuduq. Bu belə yumrulanacaq. Yumrulanmalıdır olan şeydir. Belə ətrafını toxuyandan sonra sabitlənəcək. Deməli, 2 zəncirimizi toxuduq. İndi son bu 2 ləçəyin arasındakı bu körpünü də düzəltmək lazımdır. Onu da baxın, bu arxada bu ləçəkləri birləşdirdiyimiz yerin arasına ilməyə birləşdirə bilərsiniz. Ya da bu aradakı bu körpücüyə birləşdirə bilərsiniz. Mən bura birləşdirəcəm. Bu ləçəyi toxuyandakı bu iki tərəfi də birləşdiririk. Birinin içindən o birisini keçiririk. Bax, ora bu beləcənə təxmini. Əsas odur ki, arxada qalsın. Bir dənə belə zəncir, bir dənə də belə zəncir. Belə bərkitdik bunu. Çiçəklə bitirdik. Ola bilər ki, rəng seçimində fərqli ola bilər sizdə. Mən dizaynı elə elədim ki, məndə çiçək və bağlananda bu rəng bağlama sırası kvadratları eyni elədim. Dizaynı belə götürdüm. Siz tamam fərqli rənglər seçə bilərsiniz. Gülü və kvadratı eyni rəngdə eləyə bilərsiniz. Nə bilim, keyfiniz necə istəyir. Getdik indi də qızlar kvadratımızı toxumağa. Deməli, kvadratın ilk sırası, ümumiyyətlə şey yox. Sadə, ən primitiv nənə kvadratının ilk sırası kimi olacaq, ikinci sırası kimi. Deməli, bu gülün arasındakı bu körpücüyün birinə keçirəm. Yeni sapımı əlavə eləyirəm. Bir, 2, 3. Bu 3 dənə zəncir, bir dənə bir atmalı sütun kimi hesaba alınacaq. İndi bura 3 dənə də sütun toxuyuram. 2 dənə də sütun toxuyacağım. Cəmilikdə 3 dənə olsun. Deməli, bura keçirik. Bunu toxuyanda həmin bu sap ucunu milçənin üstündə saxlayıram ki, baxın, bunu toxuyarkən belə bu artıq onun içində qalmış olacaq və sonra siz qayıdıb belə ucları gizlətməyə əziyyət çəkməyəsiniz. Çünki o biri etapda onsuz da uclar çöldə çox qalacaq. Bu da əlavə olmasın sizə. Bayaq elədiyimiz şeyləri eləyirəm. Ona görə çox da başa salmıram burada. Bir atmalı sütun toxuyuruq. Bunu biraz bura sağ tərəfə sürüşdürək. 2 zəncir bucaq boşluğu üçün və 3 dənə də sütun eyni bu yerə toxuyuram. Bu kvadratın bucağını yaratmaq üçün. Və bir ki 6 dənə bir atmalı sütun eyni ləçək arasında. O həmin 6 dənə sütunun arasında da 2 dənə zəncir boşluq üçün. Baxın. Bu bizim kvadratın bucağı oldu. Bu bucaq. Belə bucaq. Belə bucaq. Sonra burada 2 dənəsini belə toxuduq. Bu bizim bucaqlardır. Bütün, yox, bütün yox. Burada olacaq. Çaşdırdım, qabağa keçdim. İstədim iş asanlaşdırım. Heç var. Keçirik növbəti ləçəyin arasına.
burada 3 dənə toxuyuruq. 3 dənə bir atmalı sütun. Toxuduq. İndi gedirik növbəti ləkə arasına və bura bucaq toxuyuruq. Bucaq da nədir? Burada elədiyimizdən 3 sütun, 2 zəncir, 3 sütun. Hamısı eyni yerə. 1 və ikinci sütun olacaq. Bu sap uclarını da milçənin üstündən saxlamağı yaddan çıxartmırıq. Bu 2, bu 3, 2 dənə zəncir və yenə 3 dənə sütun bura. Bunu biraz sağa sürüştürək. Burada yer açılsın da. 2'si var. Bu 3'ü. Tak, baxın. Kvadratımızın 2 bucağı və bir bütöv tərəfi artıq hazırdır. Getdik. İndi bura bu ucları artıq gizlətməyə də bilərsiniz. İstəyirsiniz bu uclar bitənə qədər bu dairə boyu gizlədin. Amma burada artıq bunu kəsmək olar. Sonra gedirik növbəti ləkək arası körpüyə. Bura 3 dənə sütun toxuyuram. Sonra gedirəm növbəti ləkək arası boşluğa, körpücüyə. Bura bucaq toxuyuram. Bucaq isə 3 sütun, 2 zəncir, 3 sütundur. Bu ikisi, bu üçü, 2 dənə zəncir və daha 3 sütun eyni bura. Görürsünüz artıq 1, 2, 3 dənə tam bucaq var və 2 dənə tam tərəf var. Davam edirik. Gedirik növbəti boşluğa, ləkək arası yerə. Bura 3 dənə sütun toxuyuram. Sonra gedirəm növbəti ləkək arası boşluğa. Bura sonuncu bucağı toxuyuram. Bunu bir dənə yer açıq. Və bu sonuncu boşluğa da 3 dənə sütun toxuyuruq. Və sıramız tamamlanır. Görürsünüz kvadratımız hazırdır. İndi burada sıranı bağlayaq. 3 zəncirlə başlamışdıq da biz 1, 2, 3. Bu üçüncüsünün ən yuxarısının içinə keçirəm. Sap alıb çıxardıram. Buradakı sol ilməni sağ ilmənin içindən keçirdirəm. Sıram bağlandı. İndi ikinci və bundan sonraki daha sonra nə qədər sıra toxusaz onların məntiqini başa salım sizə. Deməli, yaxınlaşdıraq. Burada sıranı bağlayandan sonra 3 zəncir toxuduq və bu bizim bir dənə bir atmalı sütunumuz kimi sayılacaq. İndi bura baxın. Bunu bağladığımız yerdən sonra dərhal solda qırıq hörük var. Hörük nə deyirəm? Ümumiyyətlə baxın toxuma əşyanın kənarında belə saç hörüyünə oxşayan görüntü gəlir. Bu gəlir, bu sıra bağlanan yerdə qırılır.
Görürsüz? Qəşəng. İndi bura sap alıram və bunun belə içindən keçirəm arxaya və bura bir dənə sütun yerləşdirirəm. Sonra gedirəm növbəti hörüyün içinə. Artıq qırıq hörüklər olmayacaq, tam hörüklər olacaq. Və bir dənə də sütun yerləşdirirəm. Burada biz nə iş görürük? Kvadratın ikinci və daha sonraki sıralarında standart olaraq hər bucaq boşluğunda birinci sırada 3 sütun eləyirdiksə 2 sütun eləyəcək. Hər sırada ikinci və daha sonraki sıralarda hər bucaqda 2 sütun, 2 zəncir, 2 sütun toxuyuruq. Və onların arasında da baxın bu tərəflərdə bizdə neçə dənə sütun var bu aşağıda. Hamısının üstündən birər-birər bir dənə yeni sütun toxunmuş olacaq. Beləcə də hər bucağa toxuduğumuz o əlavə 2-4 belə deyək də sütunların sayəsində sıramız böyümüş olacaq. İndi baxın, buradan hamısını şeylədik, bu tərəf yarım çıxdı. İndi burada göstərəcəm. Deməli, bucağa çatdım. Bucaq standart. Bütün sıralarda bundan sonra. Deməli, bu bir, bu ikinci sütun, 2 dənə zəncir və 2 dənə də sütun eyni bu yerə. Gördünüz? İndi bunu biraz buradan çəkirəm. Baxın, deməli, bu sütunun başındakı hörük, bax budur, bura keçirik. Bunun ikisini götürürük, bura yeni sütunlar toxuyacaq. Tak, sap alıram, keçirəm bura. Elə bir ki, hər hörüyün içinə, hər sütunun başında bir hörük var. Elə hər hörüyün içinə də bir dənə toxuyursunuz. Tak, belə yanaşı bu sütunları toxuya gedirik. Burada təkrarlanan şeylər olacaq. Ona görə yarısını göstərim. Qalanını özünüz eləyərsiniz. Tak, baxın, bu tərəfi bitirdik. Gəldik yenə bucağa. Bucaqda nə edirik? 2 sütun, 2 zəncir, 2 sütun. Bu qədər. Bu da bizim kvadratımız. İki zəncir və daha 2 sütun. Bunu da belə çəkirik. Gördünüz? Bütöv tərəf və 2 tam bucağımız əmələ gəldi. Bu şəkildə toxuyub bitirirsiniz. Burada bitirib gələndə sıranı yenə eyni cürə birləşdirəcəksiniz və davam eləmə eyni olacaq. Bu da belə dairəvi şəkildə təkrarlana gedəcək. Bu qədər qızlar. Əsas odur. İnşallah ki, xoşunuza gəldi. Zəhmət olmasa kanalıma dəstək olun. Like eləyin. Əgər xoşunuza gələrsə.